Artıq bir müddətdir ki, paytaxt ərazisində smart tipli qaz sayğacları mexaniki sayğaclarla əvəz edilir. Amma bəzi ərazilərdə sakinlər köhnə sayğacların yenisi ilə əvəzlənməsindən narazıdırlar. Belə ərazilərdən biri də Sabunçu rayonunun Sabunçu qəsəbəsidir. Qəsəbə sakinləri deyirlər ki, sayğaclar onlardan xəbərsiz dəyişdirilib. Sakinlər dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də, onlara anbarlarda smart tipli sayğacın olmadığı bildirilib. Məndən soruşmadılar ki, siz istəyirsiniz smart kart yoxsa mexaniki sayğac? Bunu məndən soruşmadılar. Və gətirdilər, özləri belə istədikləri sayğacı da qoydular. Bizim qaz sayğacı kartla olub. Həmişə kartla olub. İstəyir kartla olsun. Zəng edirəm. Deyirlər ki, bizə kartla olan sayğac yoxdur. Qəsəbə sakini Fəzail bəy deyir ki, idarədən ona sayğacların yanvar ayında dəyişdiriləcəyi bildirilsə də, artıq köhnə sayğac bloklanıb. Buna görə də o sayğaca məbləğ yükləyə bilmir. İndi kartın kodu bağlayıblar, pul yükləyə bilmirik. Üstündə də biraz var, o da az qalıb qutarmağa. Heç olmasa kodu açsınlar, yanvar ayında deyirlər qoyacaq, yanvar ayına qədər kodu açsınlar da pul yükləyə bilək. Yəni, burada 30 manat pul qalıb, 30 manatı qutarandan sonra mən qazsız qalacağım. Azərqaz İstehsalat Birliyindən bildirilib ki, istismar müddəti bitən sayğaclar kütləvi surətdə yeniləri ilə əvəzlənir. Amma əgər anbarlarda smart tipli sayğac mövcuddursa, vətəndaşın istəyinə uyğun olaraq köhnə sayğac yenidən smart tiplisi ilə əvəzlənə bilər. Ümumiyyətlə, Azərqaz İstehsalat Birliyinin baş direktorunda göstərişi var. Abonentlər sayğac seçimində rahat olmalıdır, sərbəstdirlər. Yəni problem yoxdur. Əgər o vətəndaşlar doğrudan da smart deyirlərsə, onların həyata keçirilməsi mümkündür. Əgər smart tipli bizim həqiqətən də anbarımızda smart tipli sayğaclardan varsa, o sayğacları qoyurlar. Yəni qoymamaq kimi bir şey yoxdur. Olmayanda olmur anbarda. Yəni hansından varsa ondan qoyur. Əgər doğrudan da ərazidə varsa, o smart tipli sayğacı qoymaq imkanı varsa, onu kömək edəcəklər. Sabunçu qəsəbəsi sakinləri yeni mexaniki sayğacların smart tipli sayğaclardan daha çox pul yazdığını deyirlər. Smart kartda mən arxayınam, rahat idim. Niyə? Çünki nə yükləyirdim, onu da işlədirdim. Amma indi məsələn bu kartı, əvvəla smart kartın üstündəki mənim 13 manatım var idi. Həmin o 13 manat necə sərf olundu bu mexanikidə, necə istifadə olundu, mən onu izləyə bilmədim. İkincisi, artıq 18 manatda artıq mənə borc gəlir. Bu sayğac bu az yazır, o bir sayğac çox yazır. Mexaniki sayğac çox yazır. Bu sayğac az yazır. İstədiyimiz qədər işlədirik. Azəriqaz İstehsalat Birliyinin mətbuat katibi sakinlərin yeni sayğacların daha çox vəsait yazması ilə bağlı fikirlərinə münasibət bildirib. Hansı sakin deyir onu? Getsinlə yoxlasın. Kökünlə yanlışdır. Bax belə kim bunların beyninə salıb bu sayğacının məsələsini, mən bilmirəm də. Elə bir şey yoxdur. Abonentin durduğu yerdə niyə gəlib ona borc yazmalıdır? Elə şey olur. Qurumun mətbuat katibi həmçinin əlavə edib ki, bu yaxınlarda Azəriqaz İstehsalat Birliyi ilə Gəncə Cihaz Qayırma Zavodu arasında memorandum imzalanıb və bundan sonra Almaniya şirkəti ilə Gəncə Zavodu birlikdə mexaniki sayğaclar istehsal edəcəklər. Dolayısıyla ilə xaricdən idxal edilən sayğacları yerli məhsullar əvəz edəcək və bütün smart tipli sayğaclar ümumiyyətlə dövriyyədən çıxarılacaq.